Yani, Yadına gəlir. bax biz gəlmişik o dağıdılan məzara görə. Təqdim edin də siz, sizin atınızdır. Yəni Qırımxan nə ev, familiya? Abdülazov. Abdülazov Qırımxan. Kim oğlu? Əziz. Əziz oğlu. Qırımxan əmi. Deyirsiniz sizin orada qəbirlər olub. Bəli. Onların üstündə de indi mağazin tikilib. Siz gedib orada deyirsiniz ağlamışam, elə mi? Ha. Orada danışın bir dənə özünüz. Nə tər olub? Uşaqlarınız cavan idi, yaşlı idi? Uşaqlar biri 7 yaşında, biri 2 yaşında. Atan anan da orada dəfin olub, elə mi? Atan anan da orada dəfin olub, elə mi? Atam yox, anamdır, bacımdır, iki uşaqdır, dört nəfər orada. İndi o qəbirləri dağıdıblar, hə? Hə, bizim deməli ikisi qəbirini dağıdıblar. Deməli anamdan bacım Süleyman Kigir tərəfdədir. Onlar... İndi oranı da dağıtdılar. Oranı da dağıdıblar. Hamısını dağıdıblar bu dəqiqə. Pis gündə də oralar. İndi oradan gəlirəm. Bəs orada türk məzarları eşitmişsiniz mi siz? Bədə o vaxtı ha. Türklərdən qalıb iki dənə. Ha. Onlar xilas eləməyə gəliblərmiş ermənilərdən. Nə deyim onlar. Amma deyirdilər ki, var. Elə deyirlərdi. Ki iki nəfər, elə mi? Hə, iki nəfər. Allah uzun ömür versin sənə. Sən bizə həqiqi bunlara qarşı, bunların elədiyi hərəkət var. Mən deyirəm, yiyəsiz qəbir olmur, qardaş. Buranın cəmatı varsa, qəbirlər onlarındır. Başqa yer yoxdur, sən qəbirin üstündə tikirsən mağazini. Yaxşı, qalan yer niyə dağıdırlar? Söhdülər, dağıtdılar orada, o tüylərin məzarını da dağıtdılar. Orada iki dənə tüy məzarı var. Ağaçların qırdılar. Ha. Dağıldı, da töküldü. Daşları o şeyler, o bu vaxtında burası çekmişiz biz. Yok ya. Deyan da koydu. Şimdiki elədiklerine bakıyor, gene de elədikler. Şimdi bir hissiyen deyirdiler o konşuya elə bir ki, konşunun bağına katıblar bir iki metre yeri, bir iki üç metre yeri. Bakma mı susunuz? Ha. Birazın konşunun bağına katıblar. Bütün ağaçları kırıblar. Kıranda uçan var, dağlan var. Heyler. Evler torpaqlı bir bağlı, her yeri. O vaxtı aydıq iləydi. Onda bizim başdaşı zat qoymamışdır. Başdaşı təkəmsəyli adamlar da var idi. Kimin ki çörəyə, labaskaya gücü çatırdı, o onda. O başdaşı qoyuyordu. Anamın zatın, zatın qəbirin qardaşı Murad xandan qalmışam. Anı onun qəbrini özün qazmışsın. Və indi onu dağıdıblar, elə mi? İki qardaş qazmış. Şey, o küşdədir, onu qazmış. Bu bir küşdədir. İki gecə ağladı. Süleyman kişi tərəfdədir. Heç kəs yaxın gəlmirdi. Heç kəs yaxın gəlmirdi. Orada hamısı acından ölənlərdir, elə mi? Çox, hə. Uşaqlar var çoxlu orada. Çox, hə. Çox, hə. Çox, hə. Qırımxan əmi, sən bu işə nətər baxırsan, bir aqsaqqal kimi? Qəbirsanlığı dağıtmaq olarmı? Qəbirsanlığı heç vaxtı belə bir zadın nişanasını oyla boyla eləmək olmaz. Sən bizə xeyir dua verirsən mi ki, biz o işin davasını aparaq? Ha, niyə? Yəni ki, sən Allaha şükür ki, sağsan, şahidsən, biz səni gördük, qismət oldu. İki türkdə bizi xilas eləməyə gələn türklərin qəbiri, siz də ona şahidsiz demək. Ha, bu vaxtı... Deyirlərdi o amən. Siz görməmişsiniz. Siz 23 dəqiqə görürsünüz. Hə, deyirdilər. Orada türklərin qəbiri var. Türklərin qəbiri var. Elə deyirlər. Onu cavan hamı bilir onu. Məndən çox yaxşı bir şey Allah saxlayıbdır. Bu bizə bilsən nə qədər lazımdır. Ha. Onu bütün dandan bilir. Abala, mən lazımdırsa mən 10 metre yer gedə bilən öyrən mən. Allah ömür versin. Bunu dediğin bizə qalanı lazımdır. Ora aparmağa ehtiyacımız var. Deyil, ehtiyac yoxdur, sağ ol. Dağlan da gedib anasın qəbrinə. Mən Allah ömür versin sənə. Sağ ol. Sağ ol. Ki anamla bacımın qəbrin özümüz qalmışıq. Bəli. O vaxtı aydıq eləydi. Yok, ben anam da görüyor bazı gidiyorum. Ona da dört tane bal, beş bazı oldular, dördü altından ölü böyle. Onların da hile. Bence biz bu kadar bəsdir. Bize bu məlumat lazım idi. Onu da asakal verdi. Allah uzun.